Traga, aquí estoy. Yusuf biraz yüreğinle at, yüreğinle at. Gücünle bas kabağa taşı geçsin. Ay iki elinden atmırıq. Ya bir elinle ya o bir elinle. Bir tane de başın üstünden. Yok yok yok, yaxşı at yine Yusuf. Yaxşı tal çikolata. Taşı yaxşı otuzdurun Elvizə. Aha, dava getdi, getdi işte, işte biraz da, biraz da işte Yusuf deyə mi? Aksin biraz aralı ol orada. Getdi, cəl götür daşı. Gözlüyün birbirinizi, qabağına girmeyin birbirinin. Aksin möhkəm at daşı. Aşo, babala talçokla yüreğinle. Sen de Ali Hüseyin, daldan geldin talçokla. Ha, attımdan gel ha, hop. Taşı yaxşı otuzdur elbə. Getdin zərbə vururuq. Ak dava, Zeynep abdin, biraz cəld ol. İsi cəld yaxınlaş taşa. Taşı atan kimi tez yakınlaşın taşa. Abdullah cəld vur zərbələri. Nəzərov əzrət cəld at. Az qalıb, az qalıb, qutarıq, biraz artırın, davay. Yaxşı, yaxşı, ürəyin atdaşı. Zeynel abdın, cəld, zərbələr cəld, tek tek vurma. Zeynel abdın, sürətli vur, seriyə vur. Tek tek yox. Sürətli çox zərbə. Daşı atan kimi sürətli zərbə vururuq. Vur Yusuf görüm. Aşı, babələ, davay, getdik. İndi Zeynel abdın, vur görək. Taşı at vur, cəld vur. Davay Əli Hüseyin. Aşı baba, həmişə belə vur. Sıxma, sıxma çiğinlə, getdi Yusuf. Davay, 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 aksın işte. Davay Məmmədov əzrət, cəld vur, zərbə vur. İsi biraz tez elə. Taş daha koyduk be lan.